Belki de teleidman çerçeviğinde bundan xoşbəxt hadisə olabilmez ki, Azərbaycan-İtaliya görüşünü şərh edəsən. Bu səs hər kəsə tanışdı. Milyonları ayağa qaldıran. Gözəl diksiyaya sahib Elnur Əşrəfoğlu. Artıq onun haqqında təəssüf ki, keçmişdə danışacağıq. Gözlənilmədən və istəmədən. Tanınmış idman jurnalisti, uzun müddət Azərbaycan televiziyasında idman proqramları baş redaksiyasında çalışan, müxtəlif idman turnirlərində şəhçi kimi fəaliyyət göstərən Elnur Əşrəfoğlu haqq dünyasına qovuşdu. Covid-19 bəlası Elnuru da apardı aramızdan. Koronavirusa yoluxduğu üçün o, sentyabrın əvvəlində yeni klinikanın reanimasiya şöbəsinə yerləşdirilmişdi. Ağciyərlərinin 85%-nin tutulduğu, kəskin tənəffüs və böyrək çatışmazlığı müşahidə edilən Elnurun vəziyyəti günü-gündən ağırlaşırdı. Azərbaycanın birinci vitse-prezidenti Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyeva koronavirusa yoluxan tanınmış jurnalistin müalicəsi ilə bağlı göstərişdə verilmişdi. Ağciyər göstəricilərində müsbətə doğru dəyişikliklər olmadığı üçün yeni klinikada ECMO aparatına qoşulan Əşrəfoğlunun həyatını xilas etmək mümkün olmadı. Qeyd edək ki, Elnur Əşrəfoğlu 1993-2009-cu illərdə Azərbaycan Dövlət Televiziyasında çalışıb. Neftçinin Mətbuat və İctimaiyyətlə Əlaqələr Departamentinin, Olimpiya İnformasiya Agentliyi və Olimpiya.az portalının rəhbəri, Azərbaycan Milli Olimpiya Komitəsinin üzvü, Azərbaycan Cüdo Federasiyasının baş şatibinin müavini vəzifələrində işləyib. Uzun illər televiziyada fəaliyyət göstərən dəyərli jurnalist bir çox yeni layihələrin müəllifi kimi də tanınıb. Onun müəllifi və aparıcısı olduğu Sport Digest, əyləncəli idman proqramı milyonların rəğbətini qazanıb. Onun televiziyanın qızıl fonduna daxil olan zirvəyə doğru Sydney 2000, Afina 2004, Pekin zəfərləri, Milli Olimpiya Komitəsi 10 il, Professor, 9 nömrəli oyuncu, Böyük Haqqı, Sehirbaz və daha bir neçə sənədli filmlərin ərsəyə gəlməsində əmək olub. Elnur Əşrəfoğlu bir çox beynəlxalq idman yarışlarından reportaj hazırlayan və 1994-cü ildən başlayaraq bütün futbol üzrə dünya və Avropa çempionatlarının final mərhələsində Azərbaycanın yeganə akreditdə olunan jurnalist olub. O, Azərbaycanda xarici ölkədən ilk futbol reportajını aparan şəxsi kimi televiziya tarixinə düşüb. Vaxtilə verdiyi müsahibəsində Elnur futboldan doymusuz sualına belə cavab vermişdi. Futbol mənim üçün uşaqlıq xatirələrim, azarkeş sevinci və alqışıdır. Demək olmaz ki, doymuşam. Bəli, o həyatdan da doymadı getdi. Elnur Əşrəfoğlu 48 yaşında həyata, futbola və sevənlərinə əlvida dedi.